Son vaxtlar belə bir tendensiya var ki, heç bir montajçı, demək olar ki, heç bir montajçı quraşdırma təlimatını oxumadan tullayır. Yəni, bir çox vaxtlar olur ki, obyektə gəlirsən, montaj təlimatını tələb edirsən və o təlimat yerində olmur. Dünən elə bir installasiya quraşdırmışam pnevmatik düymə ilə və internetdə də heç bir şey tapa bilmədim. Kör-körənə 2 saatə quraşdırdım o düyməni. Halbuki təlimat kitabçası olsaydı, o çox rahatlıqla baş verəcəkdi. Bəzi ustalar montaj təlimatını açıb oxumaqdan utanırlar. Elə bilirlər ki, sifarişçi, yəni müştəri onların professionallığında şübhələnəcək. Bu çox yanlış düşüncədir. Yəni montaj təlimatını açıb oxumaq ayıb deyil və sizin peşəkarlığınıza heç bir halda kölgə sala bilməz. Günü-gündən yeni məhsullar çıxır və onların hamısını montajçı əzbərdən bilə bilməz. Ona görə də hər zaman bu balaca kağızı açıb oxumaq lazımdır. Çoxsunda Avropa mallarının əksəriyyətində heç yazı da olmur. Burada görə bilərsiniz, heç bir yazı yoxdur. Sadəcə rəqəmlərdir və şəkillərdir. Çox sadə bir şeydir. Yəni bunu açıb tanış olmaq üçün siz müəyyən dil bilikləri də lazım deyil. Ola bilər ki, siz bu məhsulu artıq neçənci dəfədirsə, 10-cu, 20-ci dəfədir quraşdırırsınız. Yenə də açıb təlimat kitabçasına baxmaq məsləhətdir. Ola bilər ki, sizin montaj işinizi asanlaşdıracaq nələrisə öyrənə bilərsiniz. Çünki bəzən bəzi şeylər gözdən qaçır. Və bu montaj təlimatlarını təmirin sonuna kimi, hətta təmirdən sonra da tullamamağı xahiş edirəm sizdən. Yəni, ola bilər ki, bu sizin gələcəkdə hər hansısa problemi aradan qaldırmaq üçün sizə köməkçi ola bilər. Odur ki, əziz dostlar, montajçılar, ev yiyələri, montaj təlimatlarını oxumağı utanmayın, onu özünüzə borc bilin, oxuyun və işiniz asan olacaq. Hamınıza təşəkkür, hələlik.